Bugün görkəmli Azərbaycan alimi, kimya elmləri doktoru, professor, New York Elmlər Akademiyasının həqiqi üzvü, 1990-95-ci illərdə Milli Məclisin üzvü olmuş mərhum Ədalət Vilayətoğlu Rəhimlinin 80 yaşı tam olur. Bu münasibətlə ailəsi, yaxınları, dostları və iş yoldaşları onun məzarını ziyaret edib, ruhuna dualar xoyub və xatirəsini böyük ehtiramla yad ediblər. Ədalət müəllim elə insanlardandır ki, o, yani hamımız rəhmətə gedəcəyik, hamımız bir gün onsuz o dünyaya gedəcəyik, amma Ədalət müəllim burada özündən sonra məktəb qoydu getdi. Ədalət müəllim çoxlu tələbələr qoydu getdi, kimya elmində ad qoydu getdi Ədalət müəllim. Ədalət müəllimin çoxlu burada hal-hazırda tələbələri, iş yoldaşları da iştirak edir. New York Akademiyasının bəli, Ədalət müəllim həm də Zəhər xanım qeyd eləyir, həm də New York Akademiyasının həqiqi üzvü idi, onu da qeyd eləmək lazımdır. Ədalət müəllim yəni böyük insan idi, ürəyi çox böyüdü onun həqiqətən də və o özündən sonra 4 evlat qoyub getdi, özündən sonra böyük necə deyərlər, məktəb qoyub getdi və ona görə də Ədalət müəllim bugün ruhu şad olmalıdır. Biz onun ətrafında bugün yığışmışıq, Həcər Ədalət müəllim o böyük insan, rəhmətə getməsəydi bugün 80 illiyin onun yubileyi olacaqdı. Daha sonra ehsan süfrəsi açılıb. Mərasimdə iştirak edənlər akademikin həyat və fəaliyyətindən bəhs edib, alimin Azərbaycan elminə, təhsilinə verdiyi töhfələrdən danışıblar. Həmçinin Ədalət rəhimlinin insanı və mənəvi keyfiyyətlərindən söz açıblar. Ədalət müəllim öz dövrünün və indiki zamanın çox dəyərli gözəl ziyalılarından biri idi. Allah ona rəhmət eləsin. Onun haqqında saatlar yox, günlərlə danışmaq olar. Ədalət müəllimin o xəstəliyinin ağır vaxtları idi. Mərdəkəndə bağda yatırdı. Getdim yanına. Mən heç əvvəllər gedirdim, xəstə idi, durub oturamadı. Bu da durdu, oturdu belə. Dedi, xeyber, səndən bir söhbətim var. Əvvəl soruşdu, uşaqlar necədir, nətər dolanırlar, hamısını soruşdu. Dedi, ay xeyber, əgər Allah bana bundan sonra bir 10 il ömür versə, istədiyim kimi başqa cür yaşayaram. İndiki yaşadığımdan əvvəlkindən daha yaxşı yaşayaram. İndi Ədalət müəllim elə adamıdır ki, o həyatında həmişə təmiz adam olur. Onu görən, yanında olan, onunla işləyən, dost olan, tanıyan, tanış verdikləri bir adam. Hər kəs, kim, hər kimindən soruşsan, onun haqqında ən gözəl sözlərlə deyər, yüzü də gülümsəyər. Mən başqa cür adam görməmişəm. Mənim üçün Ədalət müəllim, belə deyim, həm kumirim olub, çox böyük insan olub. Hər zaman onu oxşamaq istəmişəm, onun hərəkətlərini öyrənmək istəmişəm. Bir epizodu xatırlayıram, heç vaxt yadımdan çıxmaz. Ədalət müəllimin böyüklüyü bu ailədə. Mən də nəyə getmişdik. Ədalət müəllimin də artıq xəstə vaxtları idi, nasaz idi, can ağrıyırdı. Mətincildə bağda olurdu. Getdik ora. Ədalət müəllimin ata ilə görüşməyə. Nəsə belə sakit oturmuşduq, Ədalət müəllim qayıtdı ki, İlqar görürəm darıxırsan, gəsəndən bir şaşkı oynayaq. Nə qədər böyük insan idisa mətn. Yəni özünün canını ağrımağını qoydu bir kənara ki, siz darıxmayın. Qonaq gəlmişsiniz, gəlin sizindən bir şaşkı oynayaq. Doğrudan da əvəz olunmaz bir insan idi. Onun böyüklüyü, onun sadəliyində idi. Daim bir dürüst insan olaraq da əvəzsiz insan idi. Hər zaman son gününə qədər də yanındaydıq. Sonuncu məndən istəyi saf sudan su istəmişdi. Nəsə ki, Aytənc evin yanında saf su var, orada mənə su gətir. Sərxanla götürdük, özdə yenə bir kanistir su içməyəcək, bir kanistir doldurmuşuq, gedirik. Getdik Mətincin bağına. Ondan bu boyda yarı stəkan su istəyir. Allah ona rəhmət eləsin.
Ama bir dürüst insan olarak, bayağı bir canıma dediler ki, indiki adamlar var, ordin belə, falan belə. Yox, insan 50 yıl sonra, 100 yıl sonra da bu cür, 14 yıl hayattan köçüb, 100 yıl sonra da bu şeyler hatırlanacak. Yani kim necədir o hayatta kalacaktı, onlar hamısı ordeni bu insaniyet verir. Mən də ədəbiyyat müəllimin aspirantı olmuşam. Mənimlə bərabər yanaşı oturan yoldaşlar da ədəbiyyat müəllimin aspirantı olubdu. Onlar da müdafiə eliflər, kimi elmlər namizədidir hər dördü də. Ədəbiyyat müəllim haqqında yenə deyirəm, çox danışmaq olar. Dayaqlarda qeyd elədim, 18 alim yetişdiribdi. 5 alimi doktorunaq yetişdiribdi. Onun məktəbi güclüdür. Güclü məktəbi var idi. Onun yetirmələri də, onun davamçıları da onun qoyduğu xətlə, onun qoyduğu yolla gedir. Xatırladaq ki, Ədalət vilayəti Oğlu rayonunda 1937-ci ildə aprel 3-də Naxçıvan şəhərində anadan olub. 1945-55-ci illərdə orta məktəbdə, 1955-60-cı illərdə Azərbaycan Dövlət Universitetinin Kimya Fakültəsində oxuyub, hər iki təhsil müəssisəsini əli qiymətlərlə bitirib, qızıl medal və fərqlənmə diplomu ilə təltif olunub. Universitetin 5-ci kursunda oxuyarkən o, görkəmli neft kimya alimi akademik Yusif Məmmədəliyevin laboratoriyasına, Azərbaycanın Elmlər Akademiyasının Neft Kimya Prosesləri İnstitutuna kişi elmi əməkdaş vəzifəsinə qəbul edib. 1963-65-ci illərdə rəhimli Azərbaycanın Elmlər Akademiyasının Neft Kimya Prosesləri İnstitutunun kişi elmi əməkdaşı işləyərkən Kimyəvi Fizika İnstitutunda elmi araşdırmalarını davam etdirib. 1965-ci ildə namizədlik dissertasiyasını hazırlayıb və elə bu institutun elmi şurasında onu müvəffəqiyyətlə müdafiə edib. Ədalət rəhimli 1965-69-cu illərdə Azərbaycanın Kənd Təsərrüfatı Nazirliyinin Zona Təcrübə Stansiyasının Naxçıvan şəhərindəki Agro və Biokimya şöbəsinə rəhbərlik edib. 1983-cü il o, Kazan Kimya Texnologiya İnstitutunda doktorluq dissertasiyasını tərtib edib və müvəffəqiyyətlə müdafiə edib. Alınan elmi nəticələr əsasən onun tərəfindən 100-dən çox elmi ixtira edilib və ABŞ, Yaponiya, Rusiya, Finlandiyada patentlər alıb. 1984-86-cı illərdə Azərbaycan SSR Elmlər Akademiyasının rəyasət heyəti Ədalət rəhimlinin rəhbər qismində Naxçıvan Elm Mərkəzinə göndərib. O, 1994-cü ildə New York Elmi Akademiyasının həqiqi üzvü seçilib. 1997-ci ildə Professor Rəhimli Kimya Kafedrasının professor kimi Türkiyədə Sütçü İmam Universitetində işləməyə dəvət olunub və 1999-cu ilin sonuna dək orada polimerlərin kimya və fizikasından dərs deyib. 1999-cu ildə rəhimli Azərbaycana qayıdaraq əvvəlcə aparıcı elmi əməkdaş, sonra isə laboratoriya rəhbəri qismində Olifinlər İnstitutuna işə qəbul olunub. Professor Ədalət Rəhimli elmi işlərlə paralel olaraq Respublikanın ictimai-siyasi həyatında da yaxından iştirak edib. 1985-ci ildə o Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının Ali Sovetinin deputatı seçilib. 1989-cu ildə Respublikada Milli Azadlıq Hərəkatı sıralarına, 1990-cı ildə Azərbaycan SSR-nin Ali Sovetinin deputatı seçilib və Azərbaycanın müstəqillik uğrunda başlayan mübarizəyə qoşulub. 2002-ci ildə ağır xəstəliyə düçar olan akademik Ul Öndər Heydər Əliyevin tapşırığı ilə Avstriya müalicəyə göndərilib. Lakin 2003-cü il iyulun 3-də tanınmış alim dünyasını dəyişib. Onun 4 övladı, 8 nəvəsi var. Allah rəhmət eləsin. Cəbri Məmmədov, Orxan Elxanlı, Səs TV.